Ah! Bunlar nedi? Ne gülüşten? Çok maraqlıdır. Bizi niye yeni yetim eləmsən? Siz benim için həmişə uşaqsınız. Həm də ki nəyə pisdir? Cavan olursan, qəşəng olursan. Həm də ki belə istəmişəm, elə eləmişəm. Mən onsuz da həmişə hamıdan gözələm. Belə gözəllik olur? Bəsdirin. Heç də mübahisənin vaxtı deyil. Biz onları necə tapaq? Bax bu sualın cavabını tapmalıyıq. Bizə də maraqlıdır.